Salam, hər vaxtınız xeyir, hörmətli xanımlar və cənablar. Bugünkü çəkilişimiz Bakıxanov Sabunçu qəsəbəsi kəsişməsində yerləşən Anaşkin deyilən ərazidə iki mərtəbəli, səliqəli, səhmanlı təmirli evi çəkib sizə təqdim edirik. Bu birinci mərtəbədə yerləşən qonaq otağı, birinci mərtəbənin geniş dəhlizidir. Mətbəxdir, səliqəli, səhmanlı, təmirli. Hər mərtəbənin özünə məxsus sanitar qovşağı var. Bu birinci mərtəbədə yerləşən sanitar qovşağı. 2,5 sotun üzərində inşa olunub. Sənəd bələdiyyədir. Keçidir də ikinci mərtəbəyə. Bu ikinci mərtəbənin dəhlizi, eyvanı, bir yataq otağı. Qeyd etdiyim kimi ev ümumilikdə 2 sot yarımın üzərində inşa olunub. Həyətyan sahənin yüngül təmir ehtiyacı var. Bu ikinci yataq otağıdır. Hər mərtəbənin özünə məxsus sanitar qovşağı var. İkinci mərtəbədə yerləşən sanitar qovşağı, hamam otağı birlikdə. Bu isə üçüncü yataq otağı. Ev orta təmirlidir. Həyətyan sahənin kosmetik təmir ehtiyacı var. 2,5 sotun üzərində inşa olunub, sənəd bələdiyyə 5 otaqdan ibarətdir. 220 kvadrat tikili sahədir. Yola yaxın ərazidə yerləşir. Koroğlu metrosunun 1 kilometr məsafəsindədir. Qiymət 250 min manatdır. Ev sahibi tərəfindən endirim nəzərdə tutulub. Səhifəmizdə nömrəmiz var.